nənə boğçası bu dəfə Qəbələdə. Qəbələnin Yemişanlı kəndinə gəldik. Aftafa dolu su qoyulur. Gəlin ayağı ilə həmin aftafa suyu aşırdır. Su da aydınlıqdır. Boşqabı indi sındıracaq ki, bu evdə sözü keçərli olsun. Qəbələnin Yemişanlı kəndində belə bir adət var ki, mismar qapıya vururlar ki, gəlin də bax, bu evinə mismar kimi belə bərk olsun.